Və insan çalışmalıdır naməhrəm bu mövzuda bir-birinə diqqətli olmalı ki, bu günaha tərəf yönəlməməlidir. Mən axtarırdım buranı Kəlimdə ki, göz görəsən qızla oğlanın dostluğuna aid qadağada ayə var yoxsa yox. Belə bilirdim, ayə axtarırdım. Ayəni tapdım, şükür olsun Allah'a. Sizə deyirəm, Maide surəsə ayə 5. Allah buyurur: "Və la muttəxizə əxtan" Bir hissəsini deyirəm sizə. Xanımla kişinin dostluğu mümkün deyil. Bu kaiz mümkündür. Aldı da bilməz xanım özünü, kişi aldada bilməz özünü ki, mən dostluq elirəm, burada nə var ki, niyyətin pakı. Xanımla kişinin dostluğu mümkün deyil. Hər də mənə qardaşlar xəbər göndərir, sual verirlər ki, məsələn, bir qardaş bir xanımla bacı-qardaşlıq Belə bir əhd var ki, bacı qardaşlıq əhdi oxusunlar və rahat söhbət eləyə biləslər. Belə əhd yoxdur qardaş-bacılıq. Xanımla kişinin dostluğu yol verilməzdir. Mümkün deyil bu. Ona diqqətli olmalı. Naməhremlər bu mövzuda bir-birlərlə rəftarda çox diqqətli olmalıdılar. Şərait yaratmamalıdılar. Və insan da bilməlidir kimdə ola naməhrem. Məhremləri bilsə, məhrem odur kişiyə anası, Bodu say, xala, bibidir, qayınanadır, qızıdır, həyat yoldaşıdır. Əsasları dümüşsə. Bunlar məhrəmdir. Bunları çıx, xala qızı, bibi qızı, dayı qızı, bunlar hamısı naməhrəmdir. Daha indi bir yerdə onunla əlbə-əl görüşə, biz uşaqlıqdan bir yerdə böyümüşük axı. Onun təxli yoxdur, haramdır. Qəti şəkildə haramdır, bəraəti yoxdur. Axı ah, mən görüşməsam pis baxacaq mənə qohum məqraba. Əvvəl-əvvəl olacaq cavanlar. Əvvəl-əvvəl olacaq, sonrasa Allah düzüb qoşacaq. Allah sonra izzətdə deyirsən, nəsildə bu təcrübə göstərir. Amma bir nəfər